Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Ə, əziz izləyicilər, bu gün istərdim sizə Kuban quşları haqqında danışmaq və bir neçə məlumatı vermək, onların çəki vermə haqqında, yumurtda vermə haqqında və bu cinsin yaranması haqqında bir neçə məlumatı vermək istərdim çünki bir neçə abunəçim də mən digər dillə və digər qaz cinsləri haqqında məlumat verəndə bu cins haqqında da məndən xahiş etmişdilər. Sadəcə vaxt olmadığından bu cins haqqında məlumat verə bilmirdim. Və indi hazırladım məlumatı vermək istərdim. Deməli, əziz izləyicilər, bu Kuban qazlarını deməli ilk dəfə Ukrayniyada bu cins yaradıblar. Deməli, Çin qazının Kitay qazı ilə Qorkovskiy və e, vəhişi boz qazı e, qarışdıraraq bu cinsliyi yaradıblar. Yəni üç cinsdən Kitay qazı, Qorkovskiy qaz, bir də e, vəhişi qazı qarışdıraraq bu e, qazı, bu cinsliyi Kuban cinsini əldə ediblər. Deməli bu cins yumurtda vermə üçün çox ə, yaxşıdır. Yəni Linda Yazada baxanda bunların yumurtda vermi onlardan daha da çox olur. Yəni birinci ili düzdür 75-dən 85-90 yumurtda verirsə, ikinci ili biraz çoxalır, hələ 80-dən 100-ə kimi yumurtda verir və hər yumurtdanın qramı deməli 140 qramdan 160 qrama kimi olur. Ancaq e, bir Lindadan bunların e, zəif xüsusiyyətləri odur ki, bunlar Lindadan az çək verir. Yəni bunlar yumurtda çox versələr də e, çəkisi az olur. E, deməli, fərələri 5 kq-a kimi, maksimum 5 kq-a kimi ət verirlər. Erkəkləri isə e, deməli 5 kq-dan e, hardasa 6, maksimum 6 kq yarım ət verirlər. E, bildiyiniz kimi Lindada biraz bunlardan çox olur deməli əziz izləyicilər bunların fərələri artıq 8 ayını keçəndən sonra 8-9 ayında başlayırlar artıq yumurtda verməyə. Və yumurtlarının da mayalı olması üçün bir erkəyə 3 maksimum 4 fərə bəs edir. Ancaq məsləhət görərdim bir erkəyə 3 fərə saxlayasınız, çünki onda yumurtaları daha da yaxşı mayalı olur. Və əcüzələrinin də elə bir yumurtalarının da mayalı, o, yaxşı mayalı olmasığı, yəni cüzələrin yaxşı çıxmağı 75-85 faiz olur. Yəni hamısı çıxmır. Məsələn 10 dənə yumurta qoyursunuz, ondan hardasa 6-sı, 7-si, maksimum 8-i çıxacaq. Yəni bir az ə, laxa gedir. Ə, bunlar ə, Düzdür, hamsı kürtü yatmasa da ancaq e, belə deyərdim, içində yatanı olur. Yəni 10 dənədən 1i, e, maksimum 2i yata bilərlər kürt. E, yəni bu olur bu qazlarda bir az da bunların bir belə deyədim pis xüsusiyyətləri odur ki, çox qışqıran olurlar. Yəni düzdür, bizim o yeri qazlarımız kimi elə də səsli olmurlar, ancaq Lindiya baxanda Linda biraz bunlardan sakit olur. Ancaq bunlar çox səs küyllü olur. Ona görə Ə, çox adam, ə, çox adam deyəndə, yəni bizdə ola bilsin sevə bilərlər, ancaq ə, xarici ölkələrdə zətdə bunların o qışqırmağına görə ə, elə də sevmirlər. Və bunlar ə, çoxu belə boz rəngdə olur, dimdiyi bapa da gördünüz kimi qara və başının üzərindən ə, belə qara zolaq gedir. Ancaq bu kubanın ağ rənginə də rast gəlmək olar. Baş belə əziz izləyicilər, bu gün də istədim bir balaca bu kuban cinsi haqqında məlumat vermək. Yəni çox ə, sərfəli bir cinsdir. Ə, balaları yaxşı aktiv böyüyürlər, ucidləri yaxşı güclüdə olur. Yəni həm də ki bu quzuların yumurtda verməyi yaxşı olur. Yəni digər cinslərə baxanda Ona görə məsləhət görərdim ki, o qaz biznesinə məşğul olmaq istəyənlər ilk öncə bu ə, ə, Kuban cinsini əldə eləsinlər. Çünki bundan çoxlu yumurtda götürüb inkubatora qoyub və çox qaz əldə edə biləcəklər. Bax belə əziz izləyicilər, yenə də hər kəsə təşəkkürlər. Nə qaranlıq qaldısa, kommentaryalarda yazın, rəylərinizi bildirin, suallarınızı verin. Mən də çalışacağam ki, quşçulluqla bağlı sizin suallara cavab verim və az dolsa sizə kömək əlimi uzadam. Yenə də hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videomuzu like qoyun və bizi izləməyi unutmayın. Mən də çalışacağam ki, imkan daxilində heç olmasa gündə 1 dənə və yaxud gün aşırı 1 dənə video ilə sizin görüşünüzə gəlim. Çox sağ olun, gələn görüşlərdəlik. Sağ olun əziz izləyicilər.